İnsan anlayışı insan neslinin ümumi xüsusiyyətlərini ifadə edir. Lakin şəxsiyyət anlayışı fərd anlayışının sinonimi deyil. Hər bir insan fərd olaraq anadan olur. Obyektiv və subyektiv şərtlər əsasında isə şəxsiyyət olur. İnsan mədəniyyətinin yaradıcısı kimi min illərlə ona müraciət edəcəyini bilirdi. İntellekt. Azadlıq. Yaradıcı potensial. Hər bir səs, hər bir qoxu və hər bir xırda toxunuş sənin üçün özündə yeni nələrsə açmağa səbəb ola bilər. Sən bu sirli və olduqca şən dünyaya daxil olsan, bəlkə də o dünyanı içəri buraxa bilsən, onu tapmağın, qorumağın və axtarmağın ən ilk və ən ali məqsədin olduğunu yenidən dərk edərsən. Paylaş, çünki sən tək deyilsən. Yoxsa...